Hər kəsə bir daha salam. Bu gün biz qaldığımız yerdən davam edirik. Əslində qalandı bu videonu bir neçə dəfə çəkmişəm mən. Dəhşət uzandığına görə artıq qərar verdim ki, çox xudaxud hissələrlə çəkim. Deməli, əsas ədəbiyatı biz bitirmişik. Ə, və əsas ədəbiyattan sonra biz də əlavə ədəbiyyatda Dimino, Tünd mavi rəngli, mavi yoxdur, göy rənglidir. Çünki göy rəngli kitabını bitirmişik. İndi bilmirəm budakı İkinci nəşrdir, yoxsa təkmilləşdirilmiş çıxdırılmış. Nəsə yaza da bilmədik. İkinci nəşrdir. Çünki niyə təkmilləşdirmişdim bunun içində deyirəm. Kitab həqiqətən təkmilləşdirilsə, içərisində səhv yoxa çıxa bilər, düzdür? Hələ də səhv tapırıq biz. Və magistrlərin hazırlanmağı üçün nəzərdə tutulmuş o açıq mavi kitab var ki, o da bu siyahıdadır. Onu da göstərmişdik. Amma mən orada bir də nə qeyd eləmişdim ki, burada 2021 çapını göstərirlər, məndəki 2022-dir. Bu burdan da görə bilərsiz ki, məndəki 2022-dir. Arasında fərq qalma və səbəb nədir? 2022-də Windows Windows qona əməliyyat sisteminə keçdi olunub və Office 2019 yazılıb. Bundan əvvəlkində Windows 7 və Office 2010 idi onda bəlkə də qəsdən eliyiblər ki, 2021 yazıblar ki, yəni ofis paket və əməliyyat sistemi Windows 7 və ofis 2010 istinadə. Beləlik suallar salınır, amma mən inanmam deklarativ biliklərə gələrlər, çünki mənasız bir şeydir ki, kitabda yazılan şey praktik olaraq ödənməsə Yəni timin axırınca çıxlamalarından belə çıxır ki, kitabda səhifə yazılıanı belə axıra qədər bayraqdur, kitabda yazılmışdır deyərək axırın ə, arxasında dayanırlar. Ona görə mən öz yazılarımı belə yenidən əsas ədəbiyyata köklüyürəm. Səbəb nədir? Əlavə ədəbiyyatda nə yazılmanın bir mənası qalmır, həqiqətən deyirəm ki, əsas ədəbiyyatdakı nə səhiflər var, o səhifələrlə gedəcək sual ayaq səf getsə tam yəni, budaqi ilə əsas ədəbiyyat çəlişki təşkilatı əsas ədəbiyyat götürüləcək. Onuncu sinif əsas ədəbiyyat deyirik. Burada da Fikr və s. Etibal müəllimi, Əli müəllimi, Nayda xanımın, Abzettin müəllimi texniki təmayullu pilot siniflər üçün 10-cu sinif dərsi ilə başlayacaq və Chapelinə fikir verin 2019. Çünki bu Chapeli ilə bağlı geniş danışıq olacaq bizdə. Qeyd edirik, bu da deməli Məəllif adları: Etibar müəllimdir, Əli müəllimdir, Abidddin müəllimdir, Nayda xanımdır. Gödürürsünüz kimi həmin şəxslərin kitabıdır, onun sinif və texniki təmayül plus siniflər üçün vebsayt. Düşürük aşağı. Çünki dəhşət, dəhşət, dəhşət yolucu bir vəziyyət var burda. Alqoritmə və alqoritmdə Pontonsdakı xassələrində eynilik gəlir. Pisdə də yəni 4 dənə kütlə birlikdir. Skripti də nəticəcəlikdir, müəyyənlikdir və disketdəyim bu da blok sxemdə təsviri ilə bağlı hər hansı bir açıqlaması yoxdur. Hər hansı bir açıqlama yoxdur ki, blok sxemdə təsvirlə bağlı alqoritmin hansı xassələri olmalıdır və s. və Allah. Alqoritmin təsviri üsulları və burada sizdə görmədiyiniz yeni bir üsulu görürsüz. Pseudocode-əsinə görmüşük bunu. Açımavi kitabda mən onu göstərmişdim əsinə qaldı, biraz sürətli keçdik üstündən, çünki burada var be, orada toxunmadım. Məsələn nədir? Bir də sözlə təsvir. Bu arada bu videolara baxan şəxslər, mən sizə deyim ki, əsasən müəllimlərə xitabən çəkirəm. Anlamadığınız nə varsa, şagirdlərlə də söhbət edirəm. Gəlin Telegram kanalına qoşulun, saniyəsindən qədər edin ki, məlym burada bu fikri demişdiniz. Səbəb nədir? Mən sizə ordan səsən izah eləyərəm, yoxsa yazılı YouTube-da izah eləməyə adam yoxdur. Və Müəllimlərdən də artıq təcili xahiş eləyirəm ki, amma yəni, bu da mənim çəkdiyim, belə deyim ki, çox ağır proqramdır şagird üçün. Sadəcə özümüz dərk eləyək, özümüz dərk eləyək ki, bu boyda fərqli nüans ona yükləmək yoxdur və biz də fərqində olaq ki, və üstündə dayanaq ki, əsas ədəbiyyatdan çıxılmasın. Deyəsən pis, yaxşı, ən azı bilək ki, yalan da olsa nəyin yalanını keçirik. Təbii dil deyəndə uşaqların əksəriyyətini çaşdırdığı belə bir şey var. Təbii və formal dillərdən danışanda biz də formal. Hansı ixtisas sahibi ilə bağlı dillər nəzərdə tutulur. Ancaq ki, burdakı təbii dil isə o deyil. Sadəcə olaraq belə deyək ki, qalan təsvir vasitələrindən istifadə olmadan alqoritm qurulubsonu sözlə təsvir edirlər, yəni təbii dildə. Məsələn, pseudokodda deyilsə, hansısa belə deyək ki, normal danışıq kimi də, məsəl 3ü 4ə vur 7-nin üstünə gəl. Məsəl üçün deyirəm də, bu normal yazılışdsa, hətta bu da "voy" sözünü 3.4 belə-belə yazılsa, müəyyən qədər yenə də götürmək olar ki, bu sözlə təsvirdir. Amma formal dil artıq bu alqoritmin təsvir üsullarında göstərilməlidir, yəni görə, yəni biz buna girmirik. Və proqramlaşdırmanın özü, bəli, alqoritmin təsvir üsulları ilə bilir. Və belə bir şey də var. Burada məsələn cədvəli götümə yadıma düşdü. Nə görə Rəşad Əslovun kitabının videosu gəlmir? Bir kitabda yaxşı suallar çox azdır. 2 nəzəri problemli suallar təşəccü çoxdur. 3 adicə bu var. Hə? Orda belə bir sual var ki, alqaytımda qrafik təsviri sualını, səsən blok sxemdə yazıb, cədvəldə yaz. Bilməli maraqlı bir gənə vəziyyət alınır. Nəysə. Keçə aşağıya. Həm bu da gördüyünüz kimi sözlərlə təsvir edən bir dənə nümunə var. İstəyən videonu dayandırıb baxa bilər. Davam edirəm mən. Pseudakodda təsvir, yəni belə deyək ki, açar sözlə. Bu mənə nəyi xatırlatdı? Məktəbdə oxuyanda xüsusən fizika müəllimimiz bizi məcbur edibdi ki, aşağıda yazıldığı verilə. Verilənləri buradan düzüddük, A-dır, B-dir, C-dir, V-dir yazdıq. Sonra buradan xətt çəkdik, düsturları yazdıq ki, işlədəcəyimiz düsturlar hansıdır? Düsturlar ki nöqtəni qoyurduq, onları burada qeyd eləyirdik və burada hesablamamızı aparırdıq biz. Sonda aşağıda yazırdıq ki, cavab o şəkildə tə, e, tələb edilib bu arada. Cavab 2 nöqtə qabağında olurdu. Yəni bu arada mən belə çəkdiyim xətlərin əksəriyyəti Vieta-dakı üç nöqtələri olacaq, onlara toxunarıq. Bu deyəndə baş ver, alqoritm, yəni nəyin alqoritmi hesablanacaq odur, nələr veriləcək, onları qeyd eləyib, nə tapılacaq, onu qeyd eləyib. Bu bizim verililir hissəmizdə hətta. Yəni o şəkildə baxsaq. Sonra bizdə nə var? Dəxil edilib. Yəni bu hissələr inputdadır, hesablanır. Bu sadəcə məlumat sətmələridir. Nəticə bu çapə gedən hissəki saya çap edilir. Rusiyanın yığım tanında bizdə kim blocks ilə bağlı sual yoxdur. Orda var XL otar var ə, verilənlər bazasının accès və fayl olur. Faylın üstünə isə iş görülür. Praktiki bacarıqlı təbii ki, bu computer based olmalıdır kimtan. Ki, kompyuterdə onu icra eləyə bilsin. Uşaq kağız üstünə qurmaq problem də axı. Amma alqoritmla bağlı suallarda belə tipdə psödokod verilir və bu psödokod əsasında ə, tələb olunur ki, Python proqramı yazılsın. Və inanın bunu oxuyanda yazmaq asan, çünki daxil etdirilən sözün input olduğunu dərk eləyirsən uşaq. Və hesabata gedəcəksə bunun sahə hesablanırsa bizdə kvadratın tərəfinin hətta 3/2 vəsait ola biləcəyindən əsasla float tipə mənimsədir şədi sabatına aparıb çapında verə bilər. O qədər çətindir. Yəni blok sxemdə təsvir bizim nəyimizə lazımdır sualı çıxır. Mən sadəcə yəyəyə baxıram deyə demirəm bunu. İndi yəni, qaydaq budur. Bu bizdə belədir ki, bir daha göstər ki, alqoritm hansısa Python-a hazırlıq mərhələsidir bizim üçün. Belə çıxır. Input bizdə ə, daxil etdirməkdir. N daxil olunur deməkdir. Daxil et yazaq, daxil edilir. Daha sonra bizdə nə var? Burada var ki, initialize i e to 1. i-yə e 1 mənim isə, initialize to zero, yəni, sum to 0. Yəni sama 0 mənim isə, while nə qədər ki i e, e, less equal 1. Yəni belə deyək, i e, n-dən kiçik bərabərdir, increase sum by i. E, yəni sum dəyərini əvvəlki sum dəyərini, yəni yeni sum dəyərə əvvəlki sum dəyərini i qədər artdıq olacaq. Əslində bu da yazdığı budur. Samı i qədər artır. Amma samı i qədər artıranda itiraf o, hədəsə saxlamalıyam da. Köhnə sam itdi, təzə sam köhnədən i qədər artıqdır. Sonra deyək ki, increase, yəni artı, sum by 1. Yəni samı indi bir artdı deməkdir. Bunu hətta miq hazırlaşanda başdan edim axı müəllimlərə xüsusən xitabdır bu. Miq hazırlaşanda sizin gördüyünüz, yəni bu şəkildə yazılış da var da, bunun üçün düzdür. Sam Bu demək ki, əgər ki bərabərləyin solundakı sağda da təkrarlanırsa və sadəcə bir operator içə olunubsa, bu operator bərabərləyin soluna daşınıb bu təkrarı yığışdırmaq mümkündür. Yəni bu vurmalarda da belədir. Burada vurma olsaydı sadəcə vurma, burada bölmə olsaydı sadəcə bölmə şəkillərində keçilmək mümkündür. İndi problem nədir? Nə qədər ki deyir. Fikirləşin ki, iki nəfər var. A şəxsi var, B şəxsi var. İ və ya N deyir. Bunun 1 manat pulu var, bunun 2 manat pulu var. Və deyirik ki, A-nın pulu B-nin pulundan az və ya bə bərabər olduğu müddətcə belə deyək ki, C şəxsi C şəxsi 1 manat da artırır onun pulunu. İndi belə problem gəlir ki, yəni C-nin yeni qiyməti 1 manat artsın əvvəlki qiymətindən. Problem var. A və B-nin dəyərləri dəyişmirsə, onda bu bitməyəcək. End while verib, yəni while-u sonlandır deyir burada. Amma bu vəylənin sonlanması üçün ya i artmalıdı ki bu bərabərlik äh e, belə deyim bu bərabərsizlikdə çıxsın, yəni budan çıxsın. Ya da ki b azalmalıdı. A sabitdirsə ikisindən biri dəyişməliydi də, düzdür? Ya da ikisi də eyni vaxtda dəyişməliydi ki, a artmalıdı, b azalmalıdı. Yəni bu vəziyyətlərdən biri olmalıdı. Hansı ki, i və ya n içəridə heç bir şəkildə dəyişmir. Problem nədir bu da? Sam yox da burada. Çox güman ki, burada yazmalı idi ki, increase i e by 1. Yəni burada bu hissənin yerində i bərabər 100-ə gəlmiş 1 olmalı idi. Yəni belə. Onda i + b-yə belə deyək ki, çıxacaqdır. Çünki həmişə i-nin gəldiyinə görə avtomatik bu şərt də ödənilir. 1-dən n-ə qədər və hüquqi məsələlərdə problem var. Məsələn, ayın tarixi olanda Demək ki, 2023 yanvarın 4-ünə qədər ev boşaldılsın. Və mötərizədə yazılır ki, yanvarın 4-də daxil olmaqla. Yəni çünki biz belə olanda riyazi yazılışdan bilmirik ki, bu 1 bu formadadır, yoxsa belə bir formadadır. Və çox-çox, çox-çox, çox-çox riyaziyyatda da suallar var ki, məhəl qoyulmur. İkili məntiq gələnir. Əgər ikili məntiq varsa, sual nəyə görə olmalıdı da, yığılsaq bu suallar problem. Qədər deyəndə bu qədərlərin hamısını bunlar belə götürürəm, belə anladım. Və bu belə olmalı idi. Deyək ki, kitabı tərtib edən şəxs bu xətaya yol verməyib. Əla. Bu xətaya yol verməyib, sonra kitabı yazanda typo verib. Yəni typo belədir ki, şəxslər var ki, sənədləri kompüterə köçütmə ilə məşğullar, ödəniş alır bunun üçün. Bunu kompüterə köçürən şəxs edir. Bəs nəyə görə yazının müəllifi yoxlamayıb? və pişə fikir versənsiz buda riyazi deyil bu ifadə. Yəni gördüyünüz kimi alqoritm blok sxemdə təsvirlərində həmişə bu şəkildə yazılıırdı. Mən qəsdən bunu belə yazdım. Bunu göz Python-a yaxın sintaksisdə gəlir, amma buda qəsdən belə yazdım. Və buda fərqlənmə var. Deməli riyazi olmayan yazılışdan istifadə olunur kitabda nəcərləsə də və Python dilinə yaxın formadan söhbət gedir. Yəni kitab yoxlanmır. Xüsus ki, Dimin suallarına baxırsan ki, yəni yoxlanış nə vaxt keçir? O da maraqlıdır. Mə qaydaq bura. Bu arada da bu kitablar deyim yazmır bu ondakı. Amma kit deyimdə bu gün sual tədrib edən insanların içində bu kitabı yazanlar var. Blok sxemdəki təsvirlərə baxanda bu dataqnalmal gördüyümüz şeylərdir. Şat seçmə məntiqi blokudur ki, budur. Yəni məntiqi ifadələt nədir bizdə böyükdür, kiçikdir. O şəkildə gedir. Daxil etmək, xaric etmək və daxil etmə, xaric etməni necə ayıda bilərik biz? Bunun haqqında bir az danışacam. Çox vaxt belə olur ki, əgər içəridə də n varsa, özündən əvvəl təkrarlanmıyıbsa, yəni yoxdursa. Deməli bu n olmayamış şeyi çap elə bilməlidir. Bu nədir? Girişdir. Bu girişdir. Yox, əgər ki, hər hansı bir formada deyək ki, burada n yazılıb və əvvəldə də n varsa, buralar deyək bərabər 4 var məsələn. O zaman bu n özündən əvvəl var deyə bu çıxışdır fəymənlik xassəsinə görə blok sxemin adını bir dəfə kənarına balaca yazın ki, çıxış və ya giriş həmişə eyni adla gələcək. İndi problem artıq çıxdı. Proqramlaşdırmada əslində biz, yəni çap xüsusi bir funksiyatdır, xüsusi bir işdir. Eee ekrana nəyinsə gəlməyi bu çapdır demək deyil. Sadəcə olaraq mesaj çıxır ora. Yəni çap edilir mənası deyil. Və Belə deyək də input olanda bu input üçün, yəni daxil etmək üçün hər hansı bir yazı varsa bunu çap kimi gələ bilməyəcəyim olmaz. E, problemdən sonra danışacam. Məsələn, onu göstərərəm mən sizə. Və bu da baxaq. Gördüyünüz kimi bunun üstündə ümumiyyətlə dəyişmələ çox gedəcək. Səbəb nədir? Yəni ABC bizdə bu formada yazılmışdı. Elə bu formada görəcəksiniz. Nöqtəli vergüllə də yazıblar. Yazılışın bir neçə tip olmağında problem yoxdur. Yə, əslində qalanda sadəcə olaraq hər biri üçün ən azı izah yazılmaq doğrudur. Belə-belə belə ola bilər. Heç biri yoxdur. Və soda nə var bizdə? A b-dən kiçikdirsə, bu formada yazılış onda nə edirsiniz? Bu alayın üstünə xətcəkin, b-lərin üstünə xətcəkin, xət kənarlara deynirsə, deməli a ilə b dəyərləri də yerləşib. Başa düşməyə çətindir. a = 4, b = 5, c = 6 yazaq aylıq çünki həmşə, bu da həmişə bu həq yoluna girəcək bir nəsə eləyək də. A bərabər 4-dürsə, T bərabər 0 olacaq. Bax bu həyəyə girib də, kiçikdir axı. T bərabər 4, A bərabər 0 olacaq. B-ni mənimsədi 5. B bərabər nədir? A-nı mənimsədi 4. Sonda nə aldıq? A ilə B yer dəyişmə elədik. Və bu da DIN xəssənini göstərəndə, deməli biz A ilə C də yer dəyişmə eləyirik. Düzdürmü? Deməli, aynasında də yer dəyişməyə gəldikdə artıq bizdə sonuncu a = 5, b = 4, c = 6 idi axı burada gələndə. Bu budur dəyişmədən sonra. Burada da yer dəyişməyə gəldikdə gəlib bu da çıxanda a = 6, b = 4, c = 5 oldu. Əgər budan yuxarı girməmişsə, sonslu a c-dən böyükdür. İstənilən vəziyyətə gəlib ən böyüyün a-ya mənimsədildiyi vəziyyət alırıq və bu da n-in kvadratı bərabər b-nin kvadratı, yəni c-nin kvadratı şərtini yoxlayır. Əgər ködənirsə, o zaman həqiqət edir. Bu Pifaqor düsturunda bu da natural da olmağına ehtiyac yoxdur. Məsələn, kəsir ola bilər də e, hansı tərəflər və ya tərəf ya da gücü də. Və e, belə bir şey var ki, bu arada bu yazılış forması o təkənün son sınağında özlərinin vəbi həldə kvadrat bu şəkildə yazılmışdır. Vurma üçün nöqtədən istifadə etmişlər. Bilməyin videolarıma baxırlar, baxmırlar, amma ən azından mən əminəm ki axıra qədər düzəm. Heç onlar eləməsə də axıra qədər düz olduğum məminiyyətdir. Və bu da problem. Gördüyümüz kimi birinci blok sxemdir bu. Yenə də problem başlayır burada. Səbəb nədir? Biz də bu çapa gedəndə hansı dəyişəni çağırır? Düzdür. Hə adında dəyişən olmalı idi ki, hə dəyişəni yoxdur. Yox adında dəyişən olmalı idi, yox dəyişəni yoxdur. Sonradan görəcəyik ki, bu dəyişənləri çap üçün dırnaqdan istifadə eləməyini təklif edir. Python-un özündə də ayrıca problem yarandır. Baxın. İndi olub olmadığını fikirləşək ki, biz də hər hansı bir şəkildə Python-da nəsə bir kod yazmışıq. Düzdür? A = 3, B = 4 standart, ən məşhur belədir ki düzbucaqlı üçbucunun düzb düzb birincisi ki pifaqor üçlüyünə deyirik. Deməli elə budakı şərtləri yazacam, budakimi. Lap o da kimi yazmayaq, bir başa yazaq. Düzdürmü? Heç if deyək ki c-nin kvadratı, hətta bunu belə yazaq ordakı kimi. a-nın kvadratının üstünə b-nin kvadratını gələndə my bad that's düzdür print ha deyək tutan else əks halda print yox baxın görün nə oldu indi yəni deyir ki bu təyin olunmayıb modified deyir ki sən hex-i nəzərdə tuturdun o orta yəni oxşar funksiyanı tapıb bu bu doğru, xəta var Python tipli deyil, amma xəta var burada. Ona görə burada deyək ki, nəsa. Getdi. Dırnaqlar yazılmalı idi. Yenə Python üstün ataq. Və burada gördüyünüz kimi Python ə, belə deyək ki, 2-nə 3-də mapdə fərq var. Səbəb nədir? Python 2-də Python 2-də map bizdə listi qaytarırdı, amma Python 3-də listi qaytarmır. Burada bizdə qaytardığı map object map, Bilək, map object belə düzmə yazdı. Map object-i indi bunu mənə göstərim, sonra davam eləyəm. İstəsə, ya da elə davam eləyib sonra gedərik. Map object onun başa düşdüyü və burdakı təyinat dənçədir. Bərabərliyin sol tərəfində bir neçə dəyişən vergüllə ayrılıbsa, o deməkdir ki, eyni sayda sağ tərəfində də ə, dəyişənlər eyni indeks ardıcılığı ilə mənimsədir. Yəni biz bura input nə idi? Biz də daxil etməni tələb eləyirdi, düzdür? Fikirləşək ki, 1, aralıq, 2, aralıq, 3 yazmışıq. Və split bizdə split nə iş görürdü? Bunları götürüb b, 2 və 3-ə dəyişəcəkdi. Və bunların hamısı dırnağın içində olacaqdı. Səbəb nə idi? input gələndə string tipində gəlirdi. Bunun hamısı bir dənə dağın içində idi. Bir dənə yazaq ki, budur aşağıda bir dənə yazmışıq. Bunun hamısı bir dənəğın içində idi ümumilikdə. Və biz bunu boşluqları ilə ayırdıq. Yəni bu boşluqların yerinə vergüllər atb, bunları parçaladıq və bunları string kimi saxladıq. Int bunları nə edir? Mapin içərisində dəyişməsinə əsasdır ki, bütün elementləri int tipə qaytar. Götürüb bu vəziyyətə gətirir. Bu point çərəsində təxmin elə bir şeydir. Amma çöldə list yoxdur deyə map object qaytaracaq. Yəni belə bir şey qaytarmayacaq. Stitch onu göstərək. Məsələn, buranı silim, birbaşa printdə verəyəm. Print olanda map verəndə sadə ola int və isə və burada input və isə inputdan sonra da gəki nə sə bir yazı qoyum ki, oxuyanda özün başa düşümdə A-nı belə verəyəm. Burada bir split eləyə. Split eliyəndən sonra baxaq. Məsələn B23. Bu şəkildə sadə mə object olduğunu göstərir. Fikrim çatır və o burada göstərilən hansısa yaddaşda artıq saxlanılıb. Deyir ki, yəni budur. Davam eləyək. Buradan başa düşdük, düzdür? Və bu objectin içərisindəki elementləri adıcıl bura götürür. Əgər saylar düz gəlmirsə sağ-soluna xəta verir. Baxın. Biz buda indi bunu printin bu hissəsini siləyik a b v c yəssaq məfəişə bura və sonda n-dən sonra print a b v c yəssaq məsəl üçün deyirəm də 1 2 3 bu a-nın dəyəridir, bu b-nin də, bu c-nin də. İstəsəz bunu alt-altıda da yaza bilərik. Ha bir dəqiqə. Alt-altıda da yaza bilərik. Anın B-sinin dəyəri ümumiçə ayrı-ayrılıqda çıxdı. Yəni biri A-ya, ikini B-yə, üçü C-yə göndər. Burada nə cür baş verir? Bunun indeksləməsinə faydası 0, 1, 2. Orada da 1, 2 və 3 var da, burada da 0, 1, 2 yazılıb. 0-ı 0-a, yəni A budakı 0, A-nıncı indeksdə də budakı 0-cı indeksi belə-belə götürür. İndi e, məsələ nədir? Məsəl üçün deyirəm də mən uzum şey daxil etsəm 1 2 3 4 artıq burada nə verəcək deyəcək saylar düz gəlmir value error verir ki ə, həddən artıq çox sayı var deyir 3-ünü gözləyirdi daha çox var azolsan olacaq 1 2 burada gördüyünüz kimi yetərsiz sayı da deyir və deyir 3-ünü gözləyirdi ikisini tapdı və indi davam eləyək deməli o mənim satmalarda padamdan sonra da yoxlayıb A-dan kiçikdirsə. Bu yazılışda da odaki T, o da gördük ki, əlavə T verilmişdi. Python sətir-sətir işlədiyinə görə. A bərabərdir B. B bərabərdir A ilə bu yazılış eyni deyil. Səbəb nədir? Hər zaman buda A bərabərdir B deyəndə özündən əvvəlki sətrdəki B-ni axtarır. Məsələn A bərabər 4, B bərabər 5 olsaydı, özündən əvvəlki sətrdəki B-ni axtardığına görə buda 5 tapıb A-nı 5 eləyəcək b = a bərabərliyiənd özünə əvvəlki a-naxtadığına görə buranı götür və bərabər 5 eləyəcək. Amma burada nədir? Fikirləşək ki, a = 4, b = 5, c = 6 məlumsədlər. b a-dan böyük olduğuna görə gedəcək. a. Yenə də burada eyni vəziyyətdədir ki, baxın, buranın 0-ı bura ilə, buranın biri bu da ilə gedəcək. a y b məlumsənəndə, özünə əvvəlki səhifədəki b-naxtadır və a = 5 olacaq. Və b a yəma üst üstə a-nı b-yə mənimsədlər və b bu a-nı özünə əvəz etdi daxta edib burada tapır. Onda b = 4 olur. Ona görə əlavə bir t ehtiyac qalmış. Gördüyümüz kimi b və a-da yer dəyişmə oldu. Amma belə vəziyyətdə yazsaydıq 6 6 olanda ikisdə eyni dəyər mənim sənəcə idi. Və burada da eyni şey gedir. Yəni kiçikcə yer dəyişmənə aparır, kiçikcə yer dəyişmənə aparır. Gəlin bunu indi həll etməyə çalışaq. Burada belə bir vəziyyət var ki, sualda bir dənə problem var, onu göstərəcəm. AB-dən B üçcə yer dəyişmə edəndə avtomatik B bu dolur, A bu dolur. Düzsə, yəni bunun içində yer dəyişmə edirik, ha? Də? Sonra aşağıda yazaq bunu C bu dolur, A bu dolur və də C bu dolur, B bu dolur. Avtomatik nəzərə olaraq baxanda C ilə A da burada, B ilə onun arasındadırımı bilmirəm, amma buradan görəndə belə baxam, screenshotlandı, əla. B ortadadır. İndi sual budur. AB-yə bərabərsə onda nə olacaq? b ortada olan olmur ax onda. Və ya üçü də bərabərdirsə nə olur? Burada heç olmaya yazılmalı idi ki, daxil olunan üç müxtəlif, hətta burada düşmədi. Üç müxtəlif ədəddən qiymətcə orto olanın tapılması. Yəni bu müxtəlifdirsə nə oldu da orada? Burada Word-də bunu göstərim mən. Siz Word-də insertə girəndə, insertə girəndən sonra shapes və burada giribsiz. Shapes-ə gələndən sonra bu aşağıda deməli flowcharts var, bu buton. Onlardan istifadə eləmək olur. Bu PowerPoint-də də var, Excel-də də var. Yəni normal obyektlərlə də işlətmək olur bunları. Deməli, bura qayıdırıq və bu flowchart haqqında əlavə video olacaq. İndi düşə aşağı. Əbovun tapılmaq üçün ifql alqoritmi isbat videom da var, ona da baxa bilərsiniz və inandırdım sizi ki, Mən internetdə ən azı sinf informatika müəlliminin bunu necə isbat videosu çəkdiyini görməmişəm. Fakt. Məsə bizə həqiqətən lazım olmayan isbat videosu desəsəz, əzərləyəndə qarışdırmaq ehtimalınız var. O dəqiqdir. E, ən azı cəmi bu sualı 40 dəfə görəcəksiz bəlkə. Yalan olmasın 40 dəfə olmur. Amma yəni dəhşət çox yazılıb bu. Xətti proses nədir, doğru proses nədir? Xətti proses, yəni mən bunu uşaqlara həmişə belə izah edirəm ki, hər blok Yalnız bir dəfə icra olunur. Yalnız bir dəfə. Dövr process, yəni belədir ki, ola bilər ki, ola bilər ki, kimsə nəsə yazsın, dövr var, amma orada heç bir blok icra edilməsin. Amma bu da artıq lazımsız dövrə getməmi ki. Ola bilər, amma bu o demək ki, dövrün ödəni hansısa vəziyyət var da. Hansısısa blokun, hansısısa blokun ya da blokların ya da laren. Birdən çox təkrarlanma ehtimalı varsa, birdən çox təkrarlanma ehtimalı var. Nəisə. Deməli, üç tipdir xəttlidir, təkrarlanan yazılıb. Yəni bu təkrarsızdır. Heç bir blok təkrarlanmır. Yalnız bir dəfə icra olunur. Budaqlanan nədir? Şərtin ödənməyinə görə cavab dəyişirsə buda budaqlanandır. Şərtin ödənməyinə görə cavab dəyişmirsə buda budaqlanan deyil. İndi kimsə deyə bilər ki, müəllim, məsələn də burada belə bir şey çəkərəm. A = 4. Burdan belə yoxlayaram ki, məsəl üçün deyirəm də. A = 4, burada B = 3. Şərti yoxlayaram. A > 3-dən. Burada bir dənə həq ol çəkərəm. Bu toxunmur. Gəlin onda belə eləyək. a = 3-dən. Burada bir həq olunu, burada da bir yox qolunu çəkərəm. Burada yazaram ki a = 5. Burada da yazaram a = 7. İkisi də burada birləşə, düzdürmü? Aşağıya gedə çapda bəyin istəyir. Cavabı təsir eləmir, axı məndən beyni istəyir. Ayın başına nə oyun açsanda beydə məndə axı cavab. Yəni bu tip bir şey yazmaq alqoritmik struktur üçün məntiqsizdir. Ba ciddiəm. Amma yazmaq olar. Ona görə deyirəm ki, hansısa bir qayda qoyanda fikirləşsən ki, məntiqsiz belə olsa nəsə yazıla biləcək vəziyyət var. Çünki kitab məntiqsizliyə qadağa qoymuyor. Hansı köç yazılarında çox məntiqsiz şeylər var burda. Onu yəni, görəcəksiniz. Nə qədər qoymıb onlara ki, işlənməyən bloklar belə var. Yəni düşün, blok yazılıb, amma heç vaxt işlənməyəcək. Ona görə ə, belə deyək ki, hansısa bir hissənin təkrarlanmaq ehtimalı varsa, tövüdür. Belə deyək ki, struktur sadəcə bir oxu yoxdursa, 2 dənə oxda haçalanma varsa və hansısa blok təzən təkrarlanmaq ehtimalı yox, hətta bunu belə demək məcburuq. Budağlanandır. Yəni, heç bir vəziyyəti görmürsə birləri. Bu ta xəttlidir. Ona görə hətta burada məsələn bizim də nə qeyd etdiyimiz budur ki, məntiq bloku olmamalıdır. Məntiqi bir blok olmamalıdır ki, automaton bu görməməlidir ki, xəttdə olsun. Rombu görsə, rombun hanssa qolları, yəni belə deyək ki, romb yuxarıdaca belə ifadə edək də. Romb budadsa, yəni ön şərtlitsə Həssə buradan qol təzədən yuxarı qalxmamaldı. Elanc aşağı düşə-düşə getməlidir. Yəni yuxarı qalxıb domba qaydan yolların birinə gəlməməlidir. Fəyahud son şərtlidirsə yenə buradan yuxarı qalxıb domba qaydan yolların birinə gəlməməlidir. Onda dövrü olur çünki. Məsələn, xəttin strukturu bu şəkildə yazıblar, prosesləri adiçə ol icra olunurlar. Yəni dövrü də adiçə ol icra olunur. Budaqlanan da adiçə ol icra olunur çünki adiçillik orada pozulmur. Ox istiqamətində adiçilə gedir. Onun tərkibində hər hansı bir budaqlanma və ya təkalanmaya da gəlinmir. Yəni bu düzgün isaxdır. Ona görə də bayaq da dedim ki, atombun olmadığı, yəni belə şeydir. Bu struktur semantik olaraq belə göstərmək olar. Bu arada bu cədvəldə göstərilir ki, kimisə ağlına gələr ki, cədvəldə dövrlər qurmaq olar. Fikirlə, çünki burada yazmısınız ki, əgər məsələn hansısa bir A bərabərdir içəridə, məsələn bu da A = 4, B = 3 var. Əgər A böyükdürsə 3-dən onda yazırsınız ki, şeydə 3-cü bloka qayıd. 3-cü sətrə qayıd. Sətrə qayıd. Yəni 3-cü sətrdə də fikirləşin ki, nə səhv var? Burdan bura qayıdıb, təzədən işin gör, burada yoxlayıb, bir də qayıdıb. Belə bir şey qulmaq olur. Nə düşə aşağı. Ə məsələ verib və burada bizdə bax problem başlayır. Məsələn nədir? Soncu rəqəm silinə bil o operator üçün. Deməli bizdə belə çıxır ki, alqoritmi qurmamışdan qabaq tanımlama etsək operatorlara. Bu bizdə qəbuldur. Nə məna da deyirəm. Məsələn n = 1 2 3 4, yəni bu bura görə 4 rəqəmli qoydum. Riyazi olaraq yazılıqda 4 rəqəmli ədəd deməkdir. Və n yoxda n natural ədədi yazılmalıdı bura. İndi göstərəcəm niyə. Çünki burada deyək ki, ədədin sonuncu rəqəmi tapılır. Buna qalıq vəsait yazmır və, və d dəyişəni məlum sətli. Natural yazdığına görə və bu izahı verdiyinə görə bu düzdür. Amma Python-da işlətsə cavab fərqli çıxacaq. İzah eləyəcəm niyəsini. İndi bu belə çıxır ki, n bərabərdir belə bir şey eləsə Python-da. Bu bizə qaytaracağı cavab nədir Python-da? 1 2 3.4. Amma bu deyir ki, yəni deməli hansısa riyazi bir üslubiyyət falan deyil. Birbaşı olaraq bunun gördüyü iş məsələn orada özlərinin qeydində yazılmışdı ki, öz qeydlərində ə, aşağıda bu video onların çəkilmə məqsədi sıfır o meyar da bu arada. Qeyddə yazılmışdı ki, bu faizlə qalıq da tapmaq mümkündür. Burada da başqa bir şeydir. Soncu rəqəmi tapılır. Qalıq və soncu rəqəm arasında fərq də bu arada riyaziyyatda. Deməli belə sıxır ki, mən özümdən hansı işarələməni qoyub və tənləmləməsinə aparsam, qeyd kimi yazsam, mən düzəm. Giddi, gitti. Kitabı da bayraq elib gedecəm üstünə ki mən düzəm. Gözləri özlərinə müşkilə saldılar, ey vallah. Deməli, bu da vəziyyət problemsizdir, düzdürmü? Və bu arada bölmənin tam hissəsindən söhbət gedə bilməz, çünki bölmənin tam hissəsi üçün 3 üç dənə belə deyək ki, funksiya var. Birincisi floor function'dur, ikincisi ceiling function'dur, üçüncüsü isə bizdəncəcə dəyərləri götürmək üçün olan function'dur. Və bunların arasında fərq var. Bunun hətta Ə, belə deyək, clustered məsələlərini göstərəndə Vikipediya'sını falan da açmışdım mən. Bunlar haqqında Python'da danışacağıma görə geniş danışacağam. Ona görə bu da girmədir. Müəyyən bir yerlərdə hansılar üstə düşə bilər? O demək deyil ki, gücü deyindir. E, davam elə. Yəni bu sonuncu rəqəmi tapılır. Bu da sonuncu rəqəm silinir. Yəni Python ilə əlaqəli bir şey deyil. Olmasaydı mən sizə belə bir şey göstərəm. Elə bir şey olmasaydı, baxın. print client 14 belə bir şey olsa deyək ki bu 1.4 qaytardı. Yəni lap belə oldu. Dək lap iki xəttin yerinə yazmaq istəyiblər, problem çıxıb. Bu mənfi olanda 6 qaytarır. Əz istəyəm. Tam bayda faizi qoymaq istəyirəm. Qalıqdan danışdım mən. Bu belə olanda 6-nı qaytaracaq. Müsbət olanda 0-ı qaytaracaq və eyni şəkildə float division getdiyinə görə belə də biri belə də mənfi qiymət qaytaracaq. İndi bunun açıqlamasını artıq Python-da izah edəcəm. Video görüntü gedir. Deməli 34 dəqiqədə danışırıq. Və buranı keçdik. Və buda yəni lazımsız bloklardan söhbət gedir. Ən əvvəldə yox deyə ki deyək ki o da bir integer dəyərdir və cavab deyə bir dəyişən var deyə cavab çap olunur. O da ona görə dedim ki, hə, yox problemlidir. Cavab var, cavabı çap eləyin. Nə olsun söz kimi yazılıb da. Və burada deyək ki n = 1 2 3 4 və bu bizdən həmişə sonuncunu götürür. Düzdür? 4-ü burdan götürdü. Bu sonuncunu sildi 1 2 3-dür. Bu sonuncunu götürdü. n axırı 1 3 idi. 1 2 3 üzü üstə. Bunu 1 2 elədi. Burda 2-ni götürdü, burda 1-dir. Yəni bu blok lazımsızdır dərinə gedəndə. Burada 1-i yaza bilərdi. Çünki bütün hamsını ayırdım da, hamsını ayırmışam. Yəni məsələn bitə bilərdim. Bu blok ümumiyyətlə lazımsız bir şeydir. Ədədin çünki 1 qalandan sonra qarşısında sonsuz sıfırların olduğunu bilirik. Bunu çıxardanda burda 0, burda 1 qalır. Bunlar belə götürülür. Davam edeyim. Nə isə Buta, bu aminiki kitabı yazan şəxslər, yəni bu xətaya yol verməzdilər, çıxma yox, vurma olmalı və bu da jargondan istifadə olunub, yəni də göyüdür. Və jargonla bağlı yenidən bir şeyi göstərim mən sizə. Amma sonra göstərək, hələ ki tələsmə. Perimetrin yaradıcısı yarım perimetrdir bu. Semi perimeter gedir ingilis dilində. Semi hətta belə deyirlər. Ə perimetr Nəisə, tutaq gördüyümüz kimi belə yazılış var. Amma ki yenidən vergülə qayıtdıq. Və bundan əvvəl, bundan əvvəl baxın. Belə çıxır ki biz Skeltdən söhbət gedir. İşlətməmişiksə niyə bunu təandırırıq? Bu da isbat etməyə imkan verir ki, kitab haqqında sə tərcümədir. Və ordakı belədir ki, özlərinə səhv eləməyə hissələri çıxardandan da öz bildikləri kimi nələrsə yazanda Yəni uyğun gəlməyən hissələri. Və belə çelişkilər çıxıb ortaya. 99% mənə görə elə bil ki, kitab xeyirdənsə, yəni köçülmədi, əminəm. Çünki square, root, square ingilis dilində kvadrat deməkdir, root kök deməkdir. Və yəni kvadrat kök DA üçün belədir. Yazmaq üçün yenə kvadrat kök istifadə edib. <laughs> yəni riyazi yazılışdan istifadə edib də belədir. Hansı sqrt funksiyasını istifadə edə bilmir, sqrt-i. Deməli, bu da pisdə cəmləməgedir. Əgər bu əvəlcə kimi operatorın təyinlanması olsaydı, indi baxacağıq, həqiqətən dəfəmi belələri işləndəndə təyinlanma eləyir. Əgər təyinlanma eləmirsə, deməli bunun konkret işi var. Baxaq. Belə olanda 3dür, 4dür, 6'dır. Bu şəkildə olsa, bunun cəmi neçə eləyir bizdə 2-yə böləndə. 13 bölünmüş 2. Əgər ki bunun o əvvəldəki kimi desəydi ki, sonsuzunu silir. Onda 2-yə doğru bir problem çıxır burada. Sonsuzunu silmək üçün onda belə bir şey yazılmışdır. Nəsə həqiqətən izahda problem var. İndi 2-yə doğru eləyəndə nə olacaq? Yaxşı. Bu 2-yə doğru necə eləyir? Digər ki bölmənin tam hissəsini götürsə 6 eləyir. Bu da 6-dır, bu da 6-dır. Onda belə çıxır ki, bu da 6 - 6-dan 0 qalır. Onda belə çıxıb keçib-keçib 0 alınır. Cisəlin üçbucaqı var, tərəfləri var və deyirsən ki, sonda sayəsiz 0-dır. Gülünc deyilmi? davam elə saycaq, mən diqqət yetirəcəyim nüans o bölünmə işarəsinin təyin hərdəf edilib-mə edilməyib. Bax ona baxacağıq. Burada gördüyümüz kimi tamamil bir şərt bloku var ki, hə və yox qolu üçün belə deyək. İş görürünüz. Yalnız yəni, icra olunacaq hesab bloku var da, hansı bir dəyişiklik baş verəcək. İndi baxın, baxın, baxın. Düşürük bura, düşürük bura. Və burada deyir ki, 2-yə bölünməsindən alınan qalıq 1-dirsə. Yəni bu bizdə qalığı hesablamaq üçündür. Python tiplidir. Amma şərhətin çərilsində bu ifdə bizdə ifdə bir dənə bərabər deyəndə yəni bizdə xəta verir. İkincisi, tək olan hansısa nə isə çağırmalıdır, tək yoxdur. Budda məsələn dırnaq verib deyə, yaxşı bu da tipinin səhvidir. Yaxşı bu da tipinin səhvidir. Burada da kimse yoxdurmusa, yəni göstərək onu. n = deyək ki 2 if n fakt bilirsiki qalığı 0 da print h hə. Bu çıxardı. İndi belə olanda gördüyünüz kimi sintaksis xətası burda. Yəni bu da Python azılıq. Mən niyə bunu qəsdən göstərdim? İndi bir azdan 2 dənə bərabərliklə də, də qoyacağıqlar. Hansı göz verdiklər meydana 2 dənə bərabərlik var idi. Nücşey bu tərəfə, diskriminantını hesablanmağı və burada yenə maraqlıdır ki, dırnaqları qoyublar artıq. Mən ona görə deyirəm, bu kitab sanki birinin içəfə tərəfindən yazılandan sonra heç bir bibliografiyasına baxmadan yazılıb. Typer yazıb qoyanda heç birini yoxlamayıb ki, görəsən mənim yazım düzmü, köçürülü? Burada diskriminantda yenə də riyazi üslubiyyətdən istifadə olunur, yenə də burada kökdə və bunun yazılışının neçə jargon yazılışa görə belə-belə yazsalar kifayət edir ki, Adamda belə şübhə yaradır ki, görəsən Jaqondan xəbərləri var idi mə? indi niyəsini mən sizə göstəriyəm. Çünki <coughs> Jaqonda belə vəziyyət var, vəziyyət Jaqonda. Keçirib bura dizayna getdik. Am bir dəqiqə konvertorə. Budətə deyək, hamsını lineer eləyəcək. 1 bölmüş 2 ay yazıram. Əla, düşdük aşağı. Bu da yenidən bir dənə yazacağıq. Burada da yenə line də eləyək. B bölmüş 2 vurulmuş. Ayda bu line niyət dəyişir. line. B bölmüş 2 vurulmuş. İndi problem nədir? Nə Sizə görə bu ikisi eyni cür görünə bilər. Hətta hətta burdan birini də yazacağam mən. Baxaq bu da line-a gedirmi? 1 bölmüş. Gəl bunu da line-a ataq. on line. 1/5 bu da line atadı. 2 və bu riyaziyyatdan istifadə etdiyimiz vurmanı qoyaq. Dəqiqə. Bullet basic math. Olsun bunu işlədə. Yox, bu deyil. Məndə yumud olmalıdı hypeteq hypeteq basic grease operator button combination ballot dot operator a yazdım. Bax bunları yazdım, düzdür? Üçü də eyni tiplə görünür də riyazi olaraq. Bu ikisi eynidir, bu fərqlidir. Hamsını biz gətirək indi professionala. Professionala gətirəndə vəziyyət dəyişir amma. Vəziyyət gitməlidir, dəyişir. Hamsını deyək, bu da pətitamza azaldıq ötüsün ki, daha toxuya bilək. Əla. Bu da vəziyyət niyə belədir ki? 1 bölmüş 2a da bu da 1 bölmüş 2 vurulmuş a da 1 bölmüş 2 vurulmuş a da. İndi hamısının yerindən biz qaytarsaq belə deyək ki, lineer vəziyyətə bu da səbəblə də onu izah eləyir. Bizdə hər kəradan nöqtə qoyulursa, Jadqonda bunu ümumiçə data science ilə bağlı videolarımda da göstərmişəm mən. Jadqonda belə bir vəziyyət var. Bu mötərzə alınır, yəni mötərzənin də yaxşı yazılır və ondan sonra vurma qoyulur. O birlərdən fərqi budur. Ona görə artıq 1 bölmüş 2a yazanda bunun mənası 1 bölünmüş mötərzədə 2 vurulmuş a olduğundan mötərzə birbaşa düşdüyündən 2 vurulmuş a alınır. Ya da 2a da yaza bilərik bunu ona görə ilə alınır. Məsələn, Türkiyədə küçədə səf eləmirsinizsə bunu soruşurlar ki, bu nədir? Bu və bu arasında fərq var. Bu ikisi eyni şey deyil, bu arasında nöqtə var demək olmadı ona. Çox fərqlidir. Hətta gəlin bunu belə eləyeyim. Buradan siləy, biz atdıq lazım deyil. Və Bir iki dənə balaca xəddə detallı göstərəcəm burada və bu videonu yekunlaşdırıq bura ilə bu patlarla çəkərəm çünki çox yorucu olub bunu belə izah eləmək yoxsa. Davam edək. Deməli, vəsif nədir? Birinci bizdə riyazi əməllərdə hər zaman mütərzələt həll olunur. M, t, v, adıdı bu. Zələ. İkinci bizdəmişə həll olunur qüvvətlər. Gövvətlər. Üçüncü həll olunur bizdə vurma də bölmə soldan sağa soldan sağa. Yəni bu da kimləsə fikirləşki vurma bölmədən üstündə elə bir şey yoxdur. 4-cü toplama və çıxma. Yenə necədir? Soldan sağa. 1-ci solda çıxma durubsa, çıxma edilir, sonra toplama edilir. Soldan sağa. Hansı solda son elədi? Baxın indi bura. Bunu biz artıq əslinə qaldığı nəcəl olduğunu dərk eləyirik axı. Bu da mötərizə var. 1 + 3. Bu belədir. Mötərizə birinci edilməlidir. Düzdür? Bu mötərizənin cavabı 4-dür. Sonra yenə mötərizə edilməlidir. Bu mötərizə getdi axı cavabı 4-dür. Yenə bir dənə böyük mötərizə var. Bu mötərizə edilib, bunun cavabı neçə eləyir? 8. Bitdi. Bu mötərizənin cavabını 8 aldıq. İndi nə qaldı? Güvvət yoxdur, mötərizə yoxdur vurma bölmədən bölmə var. 8 bölmüş 8-dən cavab 1. Burda nədir? Əni yanaşırıq. Yenə gələrik. 1-ci mötərizə həll olunur. Bunun cavabı elədir 4. Sonra soldan sağa doğru gəlirik. 1-ci bura həll olunur. Cavab nədir? Bölmə həll olunacaq. Cavab 4-dür. Sonra vurmanı görürük və vurma həll olunur. 4 vur 4 16. Yəni 2 fərqli cavabdır bunlar. 2 fərqli münasibətdir. Davam eləyəyəm. Yenə yəni, burada da onu yaza bilərik bu arada eyni şəkildə. 8 bölmüş 2 möl tərzdə. Burada belədir ki 1 üsləmiş 3. Bəla. Bax bunu sadəcə kopyalayıram. Burada 8 yazıram. Bu a-nın yerinə onu yazıram. İndi burada da 8 yazıram. a-nın yerinə onu yazıram. Eyni deyil bunlar. Bunlar eyni deyil. Professionala keçəndə gördüyünüz kimi bunun cavabı mütləq 2-dir. Bunların cavabı 4-ü vuracağıq 2-yə. A bir dəqiqə burda mən nə işlətdim ki? Qaytarıraq bir dəqiqə, bir dəqiqə. Layına da qaytaraq. Ha bu 2 artıqdı çöp bu da. Yox, indi təzədən bunu professionala qaytaraq. Gördüyünüz kimi bu da 4-ü 4-ə vuracaq, bunada 4-ü 4-ə vuracaq. İndi qaydadırıq bura. Ona görə deyirəm ki, əlavə mütərizə yazmaq ehtiyac yox idi. Amma yazmağı pis deyil, çünki uşaqlar yəqin ki, qarışdı. Mən yazmağına qarşı deyiləm bu halda. Həqiqə 50 yoxdur bu qəşəng. Davam eləsək. Və sonra bizdə buda nə var? Başlığınız dəyər, sayğaç, iterasiyalar sözü yazılıb buralarda. Bir də nə mənim baxmaq istədiyim başqa bir nüans var. Deməli, bu tap bölümənin bitdiyidir, hə, az qalıb nəyə görə? Çünki videonun özünün də uzun olmasını istəmirəm. Xırda-xırda çəkəcəm bunları. 1 saatı gedər hətta. Bu da düşürə aşağı. Sağaz məndikinin necə işləyirsiz? Sürətlə başa düşmək üçün. 0 gəlir, yoxlanılır, yoxa gedir, düzdür? Deməli bu çap olunacaq və bu 1 olanda çap olduğuna görə buda 1-dir. Davam eləyirik və 1 bit atımı görürük. 1 bit atımından sonra 10 olanda çıxıtsa, deməli axırıncı gəldiyi 9-dur. 9-da gələndə buda 10 əmələ gəlir. Deməli bizdə nədir? 1 10 natural ədədlərin, yəni hamısı çap olunacaq 66. Ya 66-da ya yan-yana oyda çap sistemi necə qurulub, mən bilmirəm. Yəni 1 və 10 aralığı, yə yəni, parçası çap olunur. Belədir. Daha sonra nə var? Düşürük. A, burada başlanğıc ədəd. İndi baxın, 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 baxın. İzah verilibmi? ədəd daxil edilir. Cəm dəyişənin başlanğıc qiyməti 0-dır. Qiyməti 0-a bərabər oluna qədər cəmin qiyməti çapa verilir. Əks halda ədədin son rəqəmi tapılır. Son rəqəmi tapılır deyir burada. Son rəqəmi tapmaq üçün bu fikirləşin ki, bundan əvvəl tanış olmasaydıq ki, biz faiz 10 eləyəndə son rəqəmə gedib çıxırıq. Tapılan son rəqəm cəmə əlavə olunur. Bu arada son rəqəm faizləndir bilirsiniz. Ədədin son rəqəmini silin. Son rəqəmini silmək üçün nədən istifadə olunur? Tanımlamayıb disiplinə yaz belə yazsə, nəsa problemsiz mi keçəcək? Və mən sizə əmin eləyirəm ki, bu bunu birinci görən uşaq nə iş görəcək? qalacaq. Tanımlamadan, tanımlamadan bunu elədir. Və mən əminəm ki, o müəllimin özünə, o müəllimin özünə desə, bu da sadəcə izah üçün bunu yazıb. Məsələnə elə indi belə bir şey yazmayacaq yəqin ki ləffiyə. Birbaşa danışa-danışa bunu eləyir, yazmır. Yazılı həll tələb eləyəndə də mən inanmıram ki, o müəllim O yazıları istəyir, birbaşa bax bunu istəyir blok sxemdə təsvirini. Çünki burada şərtdə nə yazıb bizdə? Bir dənə baxaq. A 50-ni hesablayın. Sadəcə hesablayın yazıb. Əla. Və eyni şeydir, ədəd gəlir və natural olub-olmadığı yazılmır. Bu da sadəcə sonuncu ədədin götürdüyü deyir. Yəni pas ilə əlaqəsiz bir şeydir bunlar. Belə. Onda belə çıxır ki, mənim bu bayaq bundan qabaq dediyim o sahəsi S = 0 olan üçbucağımız realdır. Hansı ki diminoy tamına salır deyə poliedrin tərəfi sıfırdır. Ha gülməli deyə gülünçdür. Vallah gülünçdür bu. Və bunu da ki izah edim. Cəm əyərsizdə sıfırdırsa kirişdə. Sonra cəmin üstünə nələr isə gəlirsə və cəm başqa yerdə işlənmibsə, gör sı başqa yerdə işlənmir. Sadəcə üstə gəl qoyub bu son qiymətləri yan-yana yazmaq kifayət eləyir sizə. Fikim çatdı? Məsəl üçün deyirəm də ə, ədəd sizdə olardı 1 2 3 deyək ki bonusun sonumsunu götürür. Sonuncu birdə olacağıydı 3, düzdür? Ədəd budan olacağıydı 1 2-yə düşəcəkdi. Bir dəqiqə bu 1 2 3 4 yazaq he də. Bu 4-ü götürsün. 1 2 3-ə düşsün. Bəyəq 2 nimə olsun. Bu 4 gəlir bura. Üstə gəl. Sonradan bu 1 2 3-dən sonra gələndə bura 3 də axırıncı 3-ü götürür, üstə gəl. Burada 1 2 olur. Təzədən buda 2-ni götürür, düzdür? Bu gəlib 2-nin üstünə üstə gəl. Bu 2-ni götürəndən sonra 1-ə düşüb bax hədəfə sonuncu silə-silə gedirik biz. 1-ə düşüb gəlir burada 1-i götürür, düzdürmü? Üstə gəlmiş 1. Bu 1-in də qabanı sonsuz sıfırla ifadə edib, bu siləndə sıfır qalır. 0-la onda həyəyə gedib bu göstərdən cəminin tapılır. Yəni bu şəkildə yaza bilərsiz. Və cəm özündən əvvəldə təkrarlandığına görə və bunu necə təyin eləyirik ki ə, daxil etmədik yoxsa çapdı. Bir də deyirəm. Burdakina baxırsınız. Əvvəldə təkrarlanıbsa bu çapdır. Dəyəsiz müəllim fərqli ola bilərmi? Gəlib-gəlib axı da yenə də daxil etmə eləyə bilərəm. Ola bilər. Ciddi-ciddi ola bilər. Sadəcə problem odur ki, mən yenə də tərəfdariyam. Dim otutup kitabı bir də yazmalıdı və Təhsil Nazirliyinə birinci deməliydi ki, siz də işin bizə biz uyğun eləyək. Ya da ki, ikisi bir yerdə nə isə iş görməliydi. Çünki məktəb dəstiklərini Dim yazmayıb. İmtahan materialını Dim əsas vəsait kimi məktəb dəstiklərindən götürürdü. Ya bu da Dimin üstünə düşməliyi də bir şey yoxdur. Ya məktəb dəstiyi problemlidir və Diməs kitabını dəyişsə, belədir. İkinci problem çıxıb ki, uşaq tam haqlıdır, demək ki, mən Dimin kitabını oxumamışam. Məktəbdə həssi hazırlamaşıram. Ona görə bu Elm və Təhsil Nazirliyi əməlli başdır oturub bir nəzəriyyə yazdırmalıdır alqoritm üçün. İnformatikadan neçədən belə normal müəllim tanıyırlarsa, çağırsınlar və onları yoxlayacaq kollega ıı, şurası yığılsın. Bu kollega şurasını da yoxlayacaq, kollega şurası yığılsın. Səbəb nədir? Ola bilər ki, filtrdə problem çıxıb. Hansı ki, test bankından sual gətirməmişdən qabaq yoxlanılıb, test bankından çıxanda da yoxlanılıb, imtahandan çıxanda uşaq deyir ki, sual səhvdir. Davam edeyim. Alqoritm, alqoritm, nəysə, voilà, getdi. Bu da dayandıraram iterasiyadan sonrasına. Bu başqa videoda çəkərəm. Yox, çox yorucu olacaq bu. Allah amanında gələn videolarda görüşənəcəyik. İnşallah ə, davamlı gələcəyik bunlamsız.